Salam aleykum xanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Bu gün şəhidlərimizin ruhuna un halvası bişirirəm və sizinlə də paylaşıram. Allah Taala bütün şəhidlərimizə rəhmət etsin, ruhları şad olsun. Zaten şəhidlər ölməzlər, şəhidlik ən ali məqamdır. Ali İmran surəsi 169-cu ayədə buyurulur. Allah yolunda öldürülənləri heç vaxt ölü hesab etmə. Əksinə onlar diridirlər və Allah yanında ruzidən bəhrələnirlər. Yəni şəhidlik ən ali məqamdır. Bu haqda Peyğəmbər Səlavatullahdan və imamlarımızdan çoxlu sayda hədislər var. Peyğəmbər Səlavatullah hədislərinin birində buyurur ki, ən şərəfli ölüm şəhidlikdir. Başqa bir hədisdə isə buyurur ki, şəhidin borcdan başqa bütün günahları bağışlanar. Xanımlar, qiyamət günü üç dəstə insanlar bizə şəfaət edəcəklər ki, həmin dəstədən biri də şəhidlərdir. Şəfaət edəcəklər, yəni Allahdan bizim günahlarımızın bağışlanmasını diləyəcəklər. Çünki onlar həmin üç dəstə Allahın yanında ən hörmətli insanlardır. Bizim günahlarımızın bağışlanmasını Allahdan, yəni belə deyək, xahiş edəcəklər. Həmin dəstələr, deməli, peyğəmbərlər, alimlər, din alimlər və şəhidlərdir. Yəni, şəhidlərin məqamı bu qədər yüksəkdir. Bir daha Allah Taala bütün şəhidlərimizə, Kərbəla şəhidlərimiz başda olmaqla, bütün şəhidlərimizə rəhmət etsin. Xanımlar, mən 2 stəkan un götürmüşəm, 250 ml stəkanla ələmişəm onu, 2 stəkan 250 ml stəkanla şəkər tozu götürmüşəm, 250 qram yağ götürmüşəm, 1 stəkan yarım su götürmüşəm. Bir çimdik duz şəhidlərimizin ruhuna, bir çimdik deməli, limon duzu, şərbətini əlavə edəcəm, bir də yarı çay qaşığı sarı kök. İlk əvvəl şərbətimizi hazırlayırıq, 2 stəkan şəkər tozunu və suyu qazana əlavə etdim. Əslində, 2 stəkan şəkər tozuna 1 stəkan. Yəni, qaydası budur, 1 stəkan su gedir. Qaynara düşən kimi xanımlar söndürürük, yəni bu bunun normasıdır. Suyu çünki çox əlavə etmirik. Ancaq mən 1 stəkan yarım əlavə, 1 stəkan yarımdan biraz az əlavə etdim. Harca 300 millidə, yəni 250 milli stəkanla 2 stəkan şəkər tozuna, 250 milli stəkanla 1 stəkan su əlavə etməli idim. Mən 300 milli su əlavə etdim. Niyə? Çünki şərbət qaynayır, buxarlanır, sonra halvanın üzərinə əlavə etdiyimiz zamanda biraz vamxodda halvanı qarışdırırıq, buxarlanır, sonra halvamız bərk olur. Bu arada yağın altını söndürdüm xanımlar, şərbətimiz hazırdır, limon duzunu və sarı kökü əlavə etdim, qazanın altını söndürdüm. Gördüyünüz kimi, elə qaynayan kimi söndürdüm, çünki onun norması olan mən suyu əlavə etmişəm. Əgər suyu çox əlavə etsəydi, onda ardısa bir 10-15 dəqiqə qaynatmalıydıq ki, şərbət halına gəlsin. İndi başlayıram unumuzu qovurmağa. Unumuzu, xanımlar, lap az xodda, lap az ateşdə yarım saat qovururam, dayanmadan qarışdırıram. Halvanın rəngini şəhidlərimizin ruhuna duzunu da əlavə edirəm. Bir daha Allah Taala şəhidlərimizə rəhmət etsin. Xanımlar, mən eşitmişəm böyüklərdən, həmişə anamdan, nənəmdən eşitmişəm ki, bu halva, tər halva deyirik də buna, bu halva yağı canına çəkir. Görürsünüz necə qurudur, sanki yağ, yəni az əlavə etmişəm.
Una çalvıya 1 stəkan una 100 qram yağ yetərli olur. Ancaq indi mən 2 stəkan una 250 qram yağ əlavə etdim. Deməli 1 stəkan una 125 qram yağ. Çünki bu halva yağı canına çəkir. Artıq hazırdır xanımlar. Görürsüz necə yumşalıb və yağını buraxır. Həmin vaxt artıq halva hazırdır. Yəni mən qısa çəkdim, məmsələr çəkmədim. Video uzun olmasın deyə. Gördüğünüz gibi yağını bırakır, bir yarım saat kavururuz da. Sonra şerbetini de az az əlavə ederek karıştırırıq. Hələ altını söndürməmişəm, lap az ateşte saxlamışam. Karıştırırıq ki, yəni içerisinde olan topalar tam həll olsun. Qatılaşana kadar karıştırırıq xanımlar. Bu cür olduqda artık altını söndürürüm. Halvamız hazırdır. Mən indi bir boş qaba çəkib sizə göstərəcəm. Formanı da hər zaman xanımlar, halva tam soyusun. Sonra üzərinə hansı naxışı, yəni vermək istəyirsiniz, verə bilərsiniz. Təbii ki, bunlar gənc xanımlara deyirəm. Qaşıqla üzərinə düzəliş veririk. Soyur, tam soyduqdan sonra naxışını vururuq. Bu cür şişləmən naxış vururam xanımlar. Yəni hər dəfə bir formada naxış vurmuşam. Kanalımda var. Bu cür də naxış etmişəm kanalımda. İndi də bu cür etmək istədim. Ola bilsin yeni izleyen xanımlara fikir olsun. Xanımlar dualarınızı əksik etməyin, əsgərlərimizə dua edək. Allah bir daha şəhidlərimizə rəhmət etsin, ailələrinə səbir versin, dözüm versin. Allah Ta'ala yerdə qalan əsgərlərimizi, balalarımızı qorusun, öz nəzərində saxlasın, düşməndən qorusun. Gənc balalarımıza, körpə balalarımıza Allah Ta'ala rəhm eləsin. Biz analara rəhm eləsin Allah Ta'ala. Allah Ta'ala heç bir ananı göz yaşı qoymasın. Heç bir ananı göz yolda qoymasın. Heç bir ananı anadan ayırmasın. Amin inşallah. Çoxlu-çoxlu dualar edin xanımlar. Mənim de sizin dualarınıza ehtiyacım var. Mənim de uşağım düşmənlə üzbəüzdür. Hal-hazırda Laçın'dadır uşağım. Kəlbəcərə də gedir, Laçın'a da aparırlar. Dualarınızı da əsir etməyin xanımlar. Sağ olun, Allah amanında qalın. Allah Ta'ala yardımcımız olsun. Amin.